Salam, hörmətli müəllimlər. Bugün mən sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün keçirilmiş sınaq imtahanının suallarının izahını vermək istəyirəm. Birinci sualda deyilir ki, ali bitkilərdə yarpaqların müxtəlif formalı olmasını hansı elm öyrənir? Bu, morfologiya elmidir. İkinci suala keçək. Yarpaqların hazırladığı üzvü maddələr kökə doğru gövdənin hansı hissəsi ilə axır? Sözsüz ki, qabığın daxili qatında, yəni flema qatında üzvü maddə enən istiqamətdə axar. Üçüncü sualda deyilir ki, hansı heyvanların xarici skeleti yoxdur? Buğmaqların xarici skeleti var. Foraminiferlər bir hüceyrəli olsa da xarici skeleti var. Xərçəklərin, haşeratların, yəni buğmaqların hamısının xarici skeleti var. Amma başı xordalların xarici skeleti yoxdur. Keçirik dördüncü suala. Sualda deyilir ki, hansı aləmin nümayəndələrində çox hüceyrəlilərə təsadüf olunmur? Sözsüz ki, bu bakteriyalardır. Çünki bilirik ki, 4 canlı aləm var. Bakteriyalar, göbələklər, bitkilər və heyvanlar. Sadəcə olaraq bakteriyalar bir hüceyrəli nümayəndələrinə malikdir. Digərlərinin həm bir hüceyrəli, həm də çox hüceyrəli nümayəndələri var. Keçirik 5-ci suala. Sualda deyilir ki, şagirdlər təcrübə üçün şüşə qaba bitki və əhəngli su yerləşdikdən sonra ağzını bağlamış və qaranlığa qoymuşdur. Müəyyən vaxt keçdikdən sonra əhəngli suyun bulandığı aydın olmuşdur. Bu zaman onların öyrəndikləri proses və istifadə etdikləri tədqiqat üsulunu müəyyən edin. Demək, bu tənəffüs prosesidir, öyrəndikləri üsul. Nə üçün? Çünki biz bilirik ki, fotosintez sadəcə olaraq işıqda getdiyi halda tənəffüs həm işıqda, həm qaranlıqda gedir və tənəffüs zamanı oksigen udulur, əvəzində karbon qazı ayrılır və karbon qazı əhəngli suyu bulandırır. Demək, bunlar uşaqlar tənəffüsü öyrənmişlər və müşahidə eksperiment üsulu ilə. Doğru cavabımız budur. Keçirik 6-cı suala. Sualda deyilir ki, uyğunluğu müəyyən edin. Baxaq, demək, 6-da əvvəlcə tropizm, taksis və refleks verilir. Biri oxuyuruq. Xarici qıcığa qarşı bir hüceyrəli heyvanların yer dəyişməsi bu taksisə aiddir. Bunu demək, burada yazırıq. B-yə baxırıq. Xarici təsirlərə qarşı orqanizmin istiqamətlənmiş yer dəyişməsi bu da taksis üçün yazıla bilər. 3-ə baxırıq, yəni C-yə baxırıq. C-də deyir ki, xarici amillərə qarşı bitkilərin müəyyən hissəsinin yer dəyişməsi bu tropizmdir. C-ni burada yazırıq. Sonra D-də deyir, çox hüceyrəli heyvanlarda qıcığa qarşı cavab reaksiyası, bu isə refleksdir. Bunu burada yazırıq. Demək, doğru cavabımız olur. Birinci, yəni A variantı. Geçirik 7-ci suala. Sualda deyilir ki, 35 timinli nükleoditə malik DNT molekullarının reduplikasiyası baş vermiştir. Bu replikasiya zamanı alınan molekullarda cəmi neçə adenin nükleoditi iştirak edər? Əvvəlcə bir zəncir çəkirik, çünki bizdə DNT molekulu deyir. DNT molekulunda əgər burada 35 timin varsa, qarşısında isə 35 adenin var deməkdir. Və DNT molekulu ikiləşdiyi zaman hər zəncir öz qarşısında nükleoditləri komplementar olaraq toplayır. Yəni, əgər burada 35 timin varsa, digər tərəfdə 35 adenin olur. Digər zəncirin qarşısında isə 35 adenin varsa, demək 35 timin olur. Bizdən isə demək, adenin nükleoditlərinin sayını istəyir. Adenin nükleoditi 35-i burada, 35-i isə burada olur. Yəni, cəmi 70 olur. 8-ci suala keçirik. Sualda deyilir ki, hüceyrənin meyoz bölünməsi zamanı sona qədər davam edən proseslərdə xromosomlara birləşən bölünmə vətərlərinin minimum sayı 60 olmuşsa, bu diploid orqanizmin somatik hüceyrəsinin xromosom yığımı neçə olar? Demək, biz bilirik ki, meyoz, birinci meyoz var, ikinci meyoz var. Birinci meyozun anafaza mərhələsində demək, 2 xromatili xromosomlar qütblərə çəkildiyi üçün hər xromosoma bir vətər teli birləşir. Amma ikinci meyozun anafaza mərhələsində hər xromosoma 2 vətər teli birləşir. Bu zaman yazırıq. Demək, birinci anafazada X, ikinci anafazada 2X vətər teli olur və bunların cəmi 60-a bərabərdir. Onda X bərabərdir 60 bölək 3
Bu da olur 20. Yəni doğru cavabımız olur 20. 9-cu suala baxırıq. Sualda deyilir ki, eyni yumurta əkizlərinin sayı 3 olarsa, bu minimum neçə blastomerin olduğu mərhələdə yarana bilər? Sözsüz ki, əkizlərin sayından blastomer sayı çox heç olmasa bir vahid çox olmalıdır ki, əkizlərə başlanğıc verə bilsin. Minimum istədiyi üçün eyni yumurta əkizi, yəni 3 olarsa, onda mütləq 4 blastomer, minimum 4 blastomer olmalıdır. Keçirik 10-cu suala. Sualda deyilir ki, ürək verilir 1, 2, 3. Əvvəlcə təyin eləyək. 1. Diqqət eləsək görərik ki, ürək 4 kameradan ibarətdir, amma ürəkdən qarışıq qan çıxır. Yəni, biz timsah üçün demişdik ki, ürək 4 kameradan ibarət olsa da, ürəkdə qan qarışmasa da, cüt arteriya qövsü çıxdığı üçün bədəndə qan qarışır. Demək, bu timsahın ürəyidir. Yazırıq. 2-də isə sol mədəcikdən sağ aorta qövsü çıxdığı üçün bu quşdur. 3-də isə sol mədəcikdən sol aorta qövsü çıxdığı üçün bu məmələrə aid olan ürəkdir. Onda baxırıq. 2 timsahdır. Xeyr, timsah 1 idi dedik. 2 insandır, 2 quşdur. 1 göyərçindir. Xeyr, 1 timsahdır. 3 şimpanzedir. Bu doğru fikirdir. Çünki şimpanze məmələrə aiddir. Doğru cavabımız oldu şimpanze. 11-ci sualda deyilir ki, epifizin hazırladığı hormonun hədəf orqanına çatana qədər keçdiyi yolun düzgün ardıcıllığını müəyyən edin. Epifiz hormon sintez edir və bildiyimiz kimi hormonda birbaşa qana sorulur. Qana qoşulması üçün də mütləq kapilyar, yəni epiteli lazımdır. Demək, birinci kapilyarlara, sonra oradan keçir vena. Vena sistemi sağ qulaqçığa gəlir. Sağ qulaqçıqdan keçir sağ mədəciyə. Sonra ağciyərə. Ağciyərdə qazan mübadiləsi getdikdən sonra ürəyin sol qulaqçığı, sol mədəciyi və böyük qan dövranı başlayır. Yəni, doğru cavabımız olur A variantı. 12-ci sualda deyilir ki, insan orqanizmində daha çox bədən boşluğunda yerləşən orqanlar sisteminə aid olan orqan hansıdır? Bildiyimiz kimi, daha çox orqan boşluğunda yerləşən həzm sisteminin orqanlarıdır. Çünki ağız, dudaq, qida borusu, mədə, bağırsaq var. Ağız boşluğunda, yəni ağız boşluğunda yerləşir. Sonra qida borusu döş boşluğunda, mədə və bağırsaqların bir hissəsi qarın boşluğunda, hətta düz bağırsaq da çanaq boşluğunda yerləşə bilər. Demək, biz həzm sisteminə aid olan orqan seçməliyik ki, bu dildir. Keçirik növbəti sualımıza. Demək, 13-cü suala baxırıq. 13-cü sualda deyilir ki, çiyin qurşağı sümüklərinin sayı ən çox olan bu qurbağadır. Nə üçün? Qurbağada çiyin qurşağına aid olan sümüklər, demək, 2 kürək, 2 qarğa və 2 körpücük sümüyü olur. 2 kürək, 2 qarğa, 2 körpücük, bir də döş sümüyüdür. Amma şimpanzedə 2 kürək, 2 körpücük, insanda 2 kürək, 2 körpücük, yarasada da 2 kürək, 2 körpücük, göyərçində 2 kürək, 2 qarğa, 2 körpücük, amma qurbağada 2 kürək, 2 qarğa, 2 körpücük və bir döş sümüyü var. 14-cü sualda deyilir ki, protozouslara aiddir. Bu bir hüceyrəli orqanizm olmalıdır ki, bu da liambliyadır. Çünki digərləri çox hüceyrəli orqanizmdir. 15-ci sualda deyilir ki, hansı orqanizmlərdə digər canlılarda rast gəlinməyən qidalanma tipinə rast gəlinir? Bilirik ki, bakteriyalarda bütün qidalanma tipi olduğu halda digərlərində yoxdur. Misal üçün, xemosintez bakteriyalarda olduğu halda digər canlılarda olmaz. Doğru cavabımız olur bakteriyalarda. 16-cı sualda 16-cı sualda deyilir ki, hansı orqanlar sisteminə aid olan qarın boşluğunda təsadüf olmur. Sözsüz ki, bu tənəffüs sistemidir. Sadəcə olaraq döş boşluğunda ola bilər. 17-ci sualda deyilir ki, ürəyin 1 saniyəlik tiskili şəraitində əgər 512 tənəffüs hərəkəti baş vermişsə, qulaqçıqların sistolasına nə qədər vaxt sərf olunur? Bilirik ki, 1 dəqiqədə qulaqçıqların sistolasına 7,5 saniyə vaxt sərf olunur. Bunun üçün biz bilirik, həm də onu bilirik ki, 1 dəqiqədə 16 tənəffüs hərəkəti olur. Tənasüb qururuq. 16 tənəffüs hərəkəti olduğu zaman qulaqçıqların sistolası 7,5 saniyədirsə, 512 tənəffüs hərəkətində də x olur. X da bərabərdir 512 vuraq 7,5 bölək 16. Bu da olur
demək 240 saniyə. 240 saniyədir, amma bizə cavabı dəqiqə ilə verdiyi üçün biz onda 240 saniyəni bölürük 60 saniyə, olur 4 dəqiqə. Yəni doğru cavabımız 4 dəqiqədir. 18-ci suala baxırıq. Sualda deyilir ki, parasimpatik sinirlər artırır. Biz bilirik ki, parasimpatik sinirlər bütün orqanlar sistemini zəiflətdiyi halda həzm sisteminin işini isə gücləndirir. Yəni həzm şirəsinin ifrazını artırır. Keçirik 19-cu suala. 19-cu sualda deyilir ki, buğmayıqlılara aid olan səhv fikir hansıdır? Qan toxuma mayesi ilə qarışır. Bəli, çünki buğmayıqlarda açıq qan damar sistemidir. Açıq qan damar sistemi zamanı qan toxuma mayesi ilə qarışa bilər. Zəhər vəzinə malik olan nümayəndələri var. Bəli, misal üçün hörümçəklər, əqrəblər zəhər vəzinə malikdir. İfrazat orqanları başda yerləşə bilməz, bilər. Çünki biz bilirik ki, xərçəkimlərdə başda bir cüt yaşıl vəzlər var, yerləşə bilər. Bizdən də səhv fikri istədiyi üçün cavabımız ifrazat orqanı başda yerləşə bilməz. Yəni budur cavabımız. Bəs nə üçün digəri deyil? 3 növ tənəffüs orqanına təsadüf olunur. Doğrudan da qəsəmə, ağciyər və traxeya vasitəsilə tənəffüs edən nümayəndələri var. İnkişafları düzünə və dolayı ola bilər. Doğrudan da misal üçün həşəratlarda bəzilərində düzünə, bəzilərində dolayı ola bilər. 20-ci suala baxırıq. 20-ci sualda deyilir ki, əgər canlılarda tumurcaqlanma yolu ilə çoxalma baş verirsə, onda bu canlılar bir hüceyrəli göbələk ola bilər, maya göbələyi, çox hüceyrəli heyvan ola bilər, bağırsaq boşluqlar. Yəni doğru cavabımız bir hüceyrəli göbələk və çox hüceyrəli heyvandır. İndi isə keçirik 21-ci suala. Sualda deyir ki, canlılardan neçəsində hərəkət orqanı var? Demək, qaranquşda var, yarasada var, koramalda var, ördək burunda var. Yəni 4-ündə hərəkət orqanı var. Cavabımız 4 olur. Hansı xromosom mutasiyası deyil? Xromosomun üzərində sahənin qeyri-homoloji xromosomlarda yer dəyişməsi xromosom mutasiyasıdır. Xromosom sahəsinin ikiləşməsi də, xromosom sahəsinin çatışmamazlığı da, xromosom sahəsinin 180 dərəcə çevrilməsi də xromosom mutasiyasına aiddir. Xromosom sayının azalması və ya artması xromosom mutasiyasına aid deyil. Keçirik 23-cü suala. 23-cü sualda deyilir ki, verilmiş variasiya sırasında əlamətin orta qiyməti neçədir? Demək, orta qiymətini tapmaq üçün nə etməliyik? Demək, 3-ü vururuq 3-ə, yazırıq 3, vuraq 3, üstə gələk 4, vuraq 7, 4, vuraq 7, üstə gələk 5, vuraq 15, 5, vuraq 15, üstə gəlirik 6, vuraq 25, 6, vuraq 25, üstə gəlirik 7, vuraq 23, 7, vuraq 23, üstə gələk 8, vuraq 13, 8, vuraq 13, üstə gəlirik 9, vuraq 9, üstə gəlirik 10, vuraq 5, 10, vuraq 5. Bunların hamısının cəmi olur 658. Bunu da toxumların sayına, ümumi saylarına bölürük. Yəni 100 olur bu toxumların sayı. Bölürük, olur, yəni qanadların sayı, kəpənəklərin ölçüsü deyim. Bölürük 100-ə, olur 6,58. Yəni doğru cavabımız 6,58 olur. Sonra keçirik 24-cü suala. 24-cü sualda deyilir ki, mitoz bölünmə nəticəsində yaranır. Demək, mitoz bölünmə nəticəsində qıcının qametləri yaranır. Ondan sonra qatır quyruğunun yarpaq hüceyrələri, hansı ki N xromosom dəstinə malikdir. Bunları yaza bilərik. Qıcının qameti mitoz bölünmə, amma qatır quyruğunun yarpağı da diploid olsa da mitoz bölünmə ilə çoxala bilər. Sonra quş mamırının ayaqçıq hüceyrələri, bu da mitoz bölünmə ola bilər. Bir də qıcının protal hüceyrələri. Yəni 1, 3, 6, 7. Baxaq, 1, 3, 6, 7 buradadır. Keçirik 25-ci suala. 25-ci sualda deyilir ki,
Demək, diheterozigot ətirli noxud bitkisinin çarpazlaşması zamanı böyük AB tipli qamet məhv olmuşsa, alınan birinci nəsildə çiçəklərin rənginə görə neçə fenotip, neçə genotip qrup alınır? Qeyri-allel genlərin qarşılıqlı təsiri mövcuddur, genlər ilişikli deyil. Diheterozigot fərdlərdən biz qamet almalıyıq. Alınan qametlərdən böyük AB tipi yazılmamalıdır və Pennet cədvəlində yazanda biz 2 fenotip, 6 genotip alındığını tapa bilərik. Doğru cavabımız olur 2 fenotip, 6 genotip. 26-cı suala baxırıq. Sualda deyilir ki, hansı cinsiyyət xromosomlarına malik olan qametlərin birləşməsi zamanı demək, Klinefelter sindromu insanlar yarana bilərlər. Demək, XXY olduğu zaman bu ola bilər ki, bu da A variantına uyğun gəlir. Keçirik 27-ci suala. Sualda deyilir ki, 3 əlamətə görə heterozigot fərdlərin çarpazlaşması zamanı neçə fenotip, neçə genotip qrup alınır? Genlər ilişiklidir, dominantlıq tamdır, ilişiklik pozulmamışdır. Demək, bu zaman biz buna monohibrid, yəni ilişikli genlərdə buna monohibrid çarpazlaşma kimi baxa bilərik ki, demək, bu zamanda heterozigot fərdlərin çarpazlaşmasından 2 fenotip, heterozigot fərdlərin çarpazlaşmasından isə 3 genotip alına bilər. Doğru cavabımız 2 və 3 olur. Sonra keçirik 28-ci suala. Hansı sümüyün və ya sümüklərin sınması zamanı şina qoyulmaz? Döş sümüyü sınan zaman şina qoyulmaz. Sadəcə olaraq demək, yuxarı və aşağı ətrafların sərbəst hissələri sındığı zaman şina qoymaq mümkündür. 29-cu suala baxırıq. 29-cu sualda nisbi molekul kütləsi 450.000, hidrogen rabitələrinin sayı 1700, adenin nukleotlərinin sayı x-dır. Biz adenin nukleotlərinin sayını tapmalıyıq. Əvvəlcə demək 450.000-i bölürük bir nukleotin kütləsinə, yəni 300-ə. Tapırıq ki, neçə nukleodit var? Tapdıq ki, 1500 nukleodit var. Demək, 1500 nukleodit və hidrogen rabitəsinin sayı 1700-dürsə, biz belə bir şey demişdik ki, nukleoditlərin üzərinə ya guanin, ya sitozin gəldiyi zaman hidrogen rabitəsinin cəmi olur. Demək, burada 1700-dən 1500-ü çıxırıq. 200 bərabərdir, 200 guanin olduğunu tapırıq. Əgər 200 guanin varsa, demək 200-də sitozin var deməkdir. İkisinin cəmi 400-ə bərabər olur. Mən ümumi nukleoditlərdən, yəni 1500-dən 400-ü çıxırıq, qalır 1100. Bu 1100-ün isə yarısı adenin, yarısı timinin payına düşür. 2-yə bölürük, tapırıq ki, 550 adenin var. Doğru cavabımız olur 550. Keçirik 30-cu suala. Sualda deyilir ki, sualda deyilir ki, seleksiyaçının aldığı diploid xromosom yığımına malik olan sortda toxumun endosperm hüceyrəsinin mitoz yolla bölünməsi zamanı anafaza mərhələsinin sonunda xromosomların sayı 48 olmuşdur. Bitkinin kök hüceyrəsinin nüvəsində olan xromosom sayı nə qədər olar? Əgər mitozun anafazasında 48 xromosom varsa, demək, bunun normalda 24 xromosomu var deməkdir. Onda bu endosperm hüceyrəsi 24 xromosom sayına malikdir. 3 eni 24-dürsə, onda 2 eni isə x-dır. X da bərabərdir. 2 n vuraq 24, bölək 3 n. Bu da olur 16. Doğru cavabımız olur 16. Keçirik 31-ci suala. 31-ci sualda deyir ki, virusların törətmədiyi xəstəlikləri seçin. Yəni, bakteriyaların törətdiyi xəstəliyi seçəcəyik ki, bu da taun, vəba, sonra difteriya, sonra skarlatina ola bilər. Yəni, 1, 4, 5, 8, bu da demək, C variantına uyğun gəlir. 32-ci suala baxırıq. Eyni miqdarda götürülmüş noxud, qarğıdalı, darı toxumları maksimum su udduqdan sonra çəkiləri 95 kiloqram olmuşdur. Quru darı toxumlarının çəkisi nə qədər olar? Çox sadə izah vermək istəyirəm ki, hamı bu sualı başa düşə bilsin.
Demək, əvvəlcə 4 kiloqram, yəni eyni çəkidə noxud, qarğıdalı və darı götürürəm. 4 kiloqram noxuddursa, 4 kiloqram öz çəkisi qədər su qəbul eləyir. Yekunda çəkisi 8 kiloqrama bərabər olur. Qarğıdalı 4 kiloqramdırsa, öz çəkisinin 2də 1-i qədər su qəbul eləyir və yekunda 6 kiloqram çəkisi olur. Darı 4 kiloqram olarsa, 4də 1-i qədər su qəbul eləyir. Yekunda çəkisi 5 kiloqrama bərabər olur. Bunların hamısının bir yerdə çəkisi 19-a bərabər olur. Demək, şərtdə bizə deyir ki, qarğıdalı toxumları maksimum su udduqdan sonra çəkiləri 95 olarsa, quru darı toxumlarının çəkisi nə qədər olmuşdur? Demək, çəkisi 19 olanda quru darı toxumlarının kütləsi 4 kiloqram olarsa, onda tənasüb qururuq. 19-a 4-dürsə, 95-ə isə x olur. X da bərabərdir 95 vuraq 4 bölək 19. Demək, bu da olur 20 kiloqram. Doğru cavabımız olur B variantı. Keçirik 33-cü suala. 33-cü sualda deyilir ki, Mezozoy erasında baş vermiş aeromorfozları seçin. Biz bilirik ki, Mezozoy erasında örtütoxumlu bitkilər əmələ gəlir və məməllər əmələ gəlir. Biz örtütoxumlu bitkilərə aid olan, məməllərə aid olan əlamətləri seçməliyik ki, 2 qat mayalanma örtütoxumlu bitkilərdə əmələ gəlir. Bunu götürə bilərik. Spermlərin yaranması, xeyr, bu çılpaq toxumlarda əmələ gəlir. Götürmürük. Çılpaq toxumların yaranması, bunu da götürmürük. Sonra məməllərin yaranması, bunu götürə bilərik. Əsl quşların yaranması, bunu da götürə bilərik. Dişiciyin yaranması, bunu da götürə bilərik. Yəni 1, 4, 6-nı götürə bilərik. 1, 4, 6 harda var? B variantında. Doğru cavabımız oldu 1, 4, 5, 6. Sonra keçirik 34-cü suala. 34-cü sualda deyilir ki, düzgün fikri seçim. Birinci canlıda süd vəzləri yoxdur, çəngə sümüyü var. Demək, bu quşdur. İkinci canlıda süd vəzi var, çəngə sümüyü yoxdur. Demək, bu məməli heyvan ola bilər. Üçüncü canlıda süd vəzi yoxdur, çəngəl sümüyü də yoxdur. Bu çəngəl sümüyü də yoxdur. Misal üçün sürünən ola bilər. Demək, 34-cü sualda demək, nə götürə bilərik? Dərisində heç bir vəz yoxdur. Bir də bu quşdur. Yəni, burada büzdün vəzi ola bilər. Amma götürə də bilərik biri. Sonra 2-də suda yaşaya bilməz. Demək, 2 suda yaşaya bilməz. Bu məməlidir, yaşaya bilər. Bunu da, yəni səhv fikirlər seçdiyimiz üçün bunu götürə bilərik. Sonra 3-ə baxırıq. Onurğaya malik ola bilməz. Onurğaya malik ola bilər. Çünki süd vəzi olanlar məməlilərdir. Sonra demək, biz nə seçə bilərik? 1, 2, 3. 1, 2, 3 də eyni bölgə sonunda rast gəlinməz. Demək, üçü də onurğaya malik ola bilmə. Eyni tipin nümayəndələri ola bilər. Doğru cavab 1, 2, 3. Eyni tipin nümayəndələri ola bilər. Çünki sürünənlər, məməllər, quşlar hamısı xordallar tipinə aiddir. Keçirik 35-ci suala. Sualda deyilir ki, meşədə yanğınların baş verməsi canlıların sayına böyük təsir edir. Bunun qarşısını almaq üçün hansı işlərin qurulması daha məqsədə uyğun hesab oluna bilər? Sözsüz ki, insanlar arasında təbliğat aparmaq lazımdır. Doğru cavabımız budur. Sonra keçirik 36-cı suala. 36-cı sualda deyilir ki, həm produsent, həm də konsument ola bilər. Bu milçək qırandır. Çünki həm avtotrof, həm də heterotrof yolla qidalana bilər. Doğru cavab milçək qıran olur. 37-ci sualda deyilir ki, antropogenə qədər olmamışdır. Çənaltı çıxıntı. Çünki insan yarandıqdan sonra nitq formalaşır. Bu da çənaltı çıxıntı ilə əlaqəlidir. 38-ci suala baxırıq. Eyler-Venn diaqramda x-in yerinə yazmaq olar.
Demək, biri virus, biri isə Chlamydia monadadır. Bunlar üçün nukleon turşusu, bir də ki, zulalı, yəni 1-3-ü yazmaq olar. Doğru cavab 1-3-dür. Nə üçün digərlərini yazmaq olar? Olmaz, buna da baxaq. Xlorofil bitkidə ola bilər, virusda ola bilməz. Lizosom, yəni Chlamydia monada da ola bilər, amma viruslarda ola bilməz. Eyni şəkildə də vakuolu da o cür düşünmək olar. Sonra keçirik 39-cu suala. Sualda deyil ki, aramorfozdur. Yəni olmayan bir orqanın əmələ gəlməsi aramorfozdur ki, bu çiçəyin yaranmasıdır. Doğru cavabımız olur çiçəyin yaranması. 40-cı suala baxaq. Demək, 40-cı sualda deyilir ki, çiyələk bitkisinin toxumunun endosperm hüceyrəsində cinsi xromosomlar X, Y ola bilərmi? Demək, ola bilər, əgər maylamada bilavasitə iştirak edən örüşəyin kisəsi X xromosomlu mikrospordan əmələ gələ bilərsə. Doğru cavabımız olur Y variantı. 41-ci suala baxırıq. İnsanın tənəffüs sistemində oksigenin hemoqlobinlə birləşməsi necə baş verir? Alveolu əhatə edən kapillyarlarda, çünki maddələr mübadiləsinin, qazlar mübadiləsinin getməsi üçün mütləq bir qat epiteli lazımdır ki, alveolun da divarı, kapillyarın da divarı bir qat epitelidən təşkil olur. Sonra keçirik 42-ci suala. Sualda deyilir ki, məməllərin ifrazat sisteminə aid şəkildə hansı rəqəmlərə qeyd olunmuş orqanlar quşların ifrazat sistemində olmur? Bu sidik hissəsi və sidik kanalı quşlarda olmur. Doğru cavab A variantıdır. Çünki quşlarda ifrazat, cinsiyyət, həzm kloakaya açılır. Sonra keçirik 43-cü suala. 43-cü sualda deyilir ki, 43-cü sualda deyilir ki, kişinin cinsiyyət sisteminə aid verilən orqanların hansında və ya hansılarında əmələ gələn hüceyrədə baş verən mutasiyaların sonraki nəslə ötürülməsi ehtimalı var. Sözsüz ki, cinsi hüceyrələr əmələ gəlməlidir ki, özündən sonraki nəslə mutasiyalar ötürülə bilsin ki, bu da toxumluqdur. Doğru cavabımız olur A variantı. 44-cü suala baxırıq. Demək, 44-cü sualda deyilir ki, İngiltərədə ananın biri qara, digəri isə ağdərli olan əkiz qızlar dünyaya gəlmişdir. Bu əkizlər haqqında düzgün fikri göstərin. Bu əkizlər morfoloji kriterlərə görə eynidir. Bu doğru fikirdir. Digər fikirlər isə doğru deyil. Keçirik 45-ci suala. 45-ci sualda deyilir ki, aşağıdakı ifadələri avtotrof və heterotrof nəzəriyyəsinə görə uyğunlaşdırın. Demək, 45-ci sualda baxırıq. Demək, A-da nə deyir? İlkin canlılar hazır üzvü maddələr istehlak edirdi. Bunu biz demək, fotosintez, heterotrof qidalanma üçün yaza bilərik. Sonra keçirik. Yox, A, bir dəqiqə. İlkin canlılar üçün hazır üzvü maddələri hazırlayır. Demək, bu heterotrof qidalanmadır. Sonra B-yə baxaq. İlk orqanizmlər qeyri-üzvü maddələrdən öz qidası üçün sintez edirdi. Öz qidalarını sintez eləyir. Bu avtotrofdur. B-ni avtotrof üçün yaza bilərik. Sonra C, bu nəzəriyyəyə görə ilk canlılar heterotrof idi. Bunu heterotrof üçün yaza bilərik. D-də İlk canlılarda qidalanma fotosintez və xemosintez prosesi ilə baş verirdi. Demək, bunu da avtotroflar üçün yaza bilərik. Doğru cavabımız olur Y variantı. Keçirik 46-cı suala. Sualda deyilir ki, sxemdə biosferdə maddələrin dövranı təsvir olunur. Demək, sualda təsvir olunur. Burada bizdən nə istəyir? Demək, burada gördüyümüz kimi karbon qazı və oksigen ayrılmalıdır çürüntülər nəticəsində. Bu da bitkilər tərəfindən mənimsənilməlidir. Onda demək, bitkilər üçün lazım mineral maddələr torpaqda azalar, fotosintez zəifləyər. Yəni, əgər bu proses zəifləyərsə, doğrudan da fotosintez prosesi də zəifləyər. Doğru cavabımız olur B variantı.
Sonra keçirik 47-ci suala. 47-ci sualda bizdən qrafikdə verilənlərə əsasən düzgün ifadəni seçin. Yayda günün bütün saatlarında fəal olurlar. Bu doğru deyil. Yəni siçanlardan söhbət gedir. Sutkalıq fəallıq aylar necə üzrə dəyişir. Bu götürə bilərik. Doğrudan da belədir. Sonra payızın əvvəlində payızın sonu ilə müqayisədə daha fəal olurlar. Bu da doğru fikirdir. Yəni 2, 3 bir də payızın əvvəlində payızın sonu ilə müqayisədə fəal olurlar. Bunu bildik. Sutkalıq bu da 2, 3. İstehsal nəsə çox xırdadır, görə bilmədim. İstiqamlı canlı olduqlarına görə gün ərzində fəallıq dəyişir. Demək doğru cavabımız 2, 3. Yəni A variantı olur. Sonra keçirik Keçirik 48-ci suala. 48-ci sualda deyilir ki, bircə dəqiqə sualda nədir? Produsent, konsument, bir də redusentdir. Birinci, atomların bioloji miqrasiyasında iştirak edə bilər. Xeyr. 2-də deyir ki, saprofit yolla qidalanan canlı ola bilməz. Demək, düzgün fikri seçirik. Doğrudan da belədir, ola bilməz. 2-ni götürə bilərik. Sonra 3-də deyir ki, virus ola bilər. Sxema düzgün fikri ifadə edin. Burada da virus ola bilər. Demək, doğru cavabımız 48-də 2, 3 ola bilər. Demək, 2 və 3-ü seçə bilərik. Demək, bu da maddələrin mübadiləsinin əsas mərhələləri 49-da hansıdır? Maddələrin mübadiləsinin əsas mərhələləri demək, xarici mühitdən maddələrin qəbulu, istifadəsi və digər maddələrə çevrilməsi, artıq məhsulların xaric edilməsi. Doğru cavab budur. C variantı, yəni. Keçirik 50-ci suala. 50-ci sualda deyilir ki, qadın və kişinin yetişmə zonasına daxil olan cinsiyyət hüceyrələrinin sayı eyni olmuş və sonda alınan yönəldici cisimciklərin sayı 60 olmuşsa, sonda cəmi neçə qamet əmələ gələ bilər. Əgər başlanğıc hüceyrə eynidirsə, hər birində bir hüceyrə götürürük. Bu yumurta hüceyrə olsun, bu isə toxumluq olsun. Yumurta hüceyrədən bir hüceyrədən 4 hüceyrə əmələ gəlir. Biri qamet, 3-ü isə yönəldici cisim olur. Toxumluqda isə 4 hüceyrə əmələ gəlir və 4-ü də qametdir. Əgər 3 yönəldici cisimcik olanda cəmi 5 qamet əmələ gəlirsə, 4-ü toxumluqdan əmələ gələn qamet, biri isə yumurta hüceyrədən. Onda biz yazırıq, 3 yönəldici cisim olduğu zaman 5 qamet əmələ gəlirsə, 60 yönəldici cisim olanda da x olur. X da bərabərdir. Demək, x da bərabərdir 60 vuraq 5 bölək 3. Bu da olur, yəni 100. Bərabərdir 100. Yəni A variantı olur.